Geceleri düşündüm ben zamanla, bitirdik biz neleri, sevmedik ki yalanla. Yatmadım geceleri düşündüm ben zamanla, bitirdik biz neleri, sevmedik ki yalanla. Ejda, sabahın hayır olsun. Hoş gördük. Aksesuar sabah erken düştü. Aksesuar. Ben bildim ki aksesuar özünü takmışsın bunu. Aksesuar yani ki bu şalala yani hanımın, bu... Deliye şalala hanımın giyimidir. Ama ki yakin diyorum bizim buraya gelen konağın bu aksesuara ihtiyacı olacak. Ha, kim olacaksa bunu ona takacak. Yakin ne diyorum, sabahın hayır olsun. Sabahınız hoş geldin. Sabahınız hayır olsun aziz konağlar. Aziz bizim münsiflerimiz ve elbette... Buyur zahmet olmasın. Eyleş, eyleş, eyleş. Okan Babazade eyleş, burada da musikçilerimiz de hoş geldiniz. Aziz tamoşaçılar, ben memnuniyetle bugünkü verilişi açık elan etmek istiyorum. Böyle konaklarımız bugün hele gelecekler. Yani daha bir konağımız gelmektedir inşallah. Ve Elza Seyircihan'ın ifasıyla böylece başladık. Ve Allah hayırlısını eylesin. Yani eğer aksesuar düşürse, yakin ki irəliyən dəqiqələrdə doğrudan da Elza Seyircihan demişken, bu yakin ki bizim bugünkü verilişimiz əsas qəhrəmanına nəsib olar inşallah. Belki de bilərəkdən mi oldu yani? Yakin ki sevinəcəyik. Bir şey düşəndə deyərlər ki deyirlər, sevinəcəyik. Allah hayırlısını eylesin. Və Respublikamız əməkdar artisti, ekstravagant Elzanın ifasıyla bu. Məni qabaqladı bugün Elzan. Və Elzanın yanında isə gənc müğənni Orxan Babazadı buradadır. İlk dəfə olaraq, yani ondan sonra verilişinə qatılır. Orxan, sabahın xeyir olsun. Hoş gəlmisən. Sabahın xeyir olsun. Bütün tamaşaçılarımı herkese salamlayıram. Herkese hoş gördük. Gününüz xeyri ve uğurlu olsun. Ve Orxan burada tek gelmeyip, öz ansamblından, Gold Bakov ansamblından beraber bu günlerim inşallah tamaşaçılarımızın
canlı ifalar olacak. Canlı musiqilerde herkes. İnşallah, inşallah. Bəli, ve artık keçirəm ekspertlerimizin, növbət ekspertlerimizə. Bəli, həkim kosmetolog Fəridə xanım buradadır. Fəridə xanım, hoş gəlmişsiniz, safa gətirmiş, sabahınız xeyir olsun. Sabahınız xeyir olsun, əhvalınız xoş olsun. Səhər-səhər xoş musiqilərlə əhvalımızı yaxşı elədi. Əgər icazə versəniz, Azərbaycan kosmetologiyasında dünən çox böyük bir önəmli gün oldu, o barədə danışaram. Dünyaca məşhur Allergan firmasının Azərbaycanda kongresi keçirildi və böyük bir estetik insanların ordusu orada iştirak elədi. Dünyada olan estetikada yeniliklər, yəni masterklasslar və fəsadlar haqqında çox böyük məlumatlar aldıq və bunu təşkil edən təşkilatlara öz təşəkkürümüzü bildiririk. Mən bu barədə sizə suallarım olacaq inşallah. Dünən oldu bu önəmli mərasim və daha bir qonağımız stilist Tüzalə xanım burada. Tüzalə xanım, xoş gəlmişsiniz. Çox ekstra Avqant görünürsünüz bugün. Çok sağ olun, hoş gördük sizi. Tamaşaçılarımızı salamlayıram ben de. Bu karlı, güzel havada. Ama çok çok güzel havalar keçdi. Həqiqətən də. Qar qaldı geridə. Yox, bəzi yerlərdə qalıb, biz tərəfdə qalıram. Hələ yerlərdə var. Qıraqlarda varsa, yani yollar qupquru, yollar açıq. Yani rahatlıq da artık avtomobil idarə etmək mümkündür. Və psixoloq Fəxriyə xanım buradadır. Fəxriyə xanım, hoş gəlmişsiniz siz de. Sabahınız xeyir olsun. Sabahınız xeyir, sizi və tamaşaçılarınızı hamınızı salamlayıram. Yəni bir qar mövsümünü ötüşdürdük deyəkdən. Yəni həyatımızda olan hər bir şey, bir dəfə də demişdim, ya gün çıxar qar əriyir. Yəni həyatımızda hər bir şeyi gün çıxsın qar əritsin və tövsiyəm odur ki, insanlara əməliniz düz olsun. İnsanları əməlinə görə dəyərləndirin. İnsanları tələsik dəyərləndirməyin. Ən azı Yusuf bəy, siz də və tamaşaçılar da mənlə razılaşar ki, biz bəzən qınadığımız insanları, onları dinləyəriksə, qınadığımız üçün çox peşman olarıq, danladığımız üçün çox peşman olarıq. Fəxriyə xanım. Və bugün istəyirəm bir-birimizi, bax bu günü bir-birinizi dinləmək günü elan eləyin ki, bir-birinizi dinləyin, sonra istəyirsiniz danlayın, istəyirsiniz ağlayın, istəyirsiniz onu qınayın, nə istəyirsiniz eləyin. Yaş Fəxriyə xanım, heç vaxt heç kəsi qınamayaq belə çıxır. Yox, qınamaq da olar, lazım danlamaq da olar, qınamasam cəza da vermək olar, amma dinləyək sonra. Dinləyək sonra, sonra. İnsanların əməllərinə görə. Əməllərinə görə qınayaq. Ümumiyyətlə, mən çox humanistliyin, çox güzəştin, çox belə, bilirsən, hər şeyi baş üstə deməyin tərəfində olan adam deyiləm. Mən iki qat. Amma dinləyərək bəzən utandırıcı şeylər olur ki, insan birini gördüyü bir şeyi, düz bilmədiyi bir şey üçün danlayır, amma o insanı dinləyəndə ona biraz necə, haqq kazandırır mı? Bəli, haradasa ona köməkliyi əlini də uzada bilər və danladığı üçün özü utanır. Utanmamaq üçün gəlin dinləyək, sonra danlayaq. Nə deyirəm ki, bugün sizin dediklərinizə yeri yetişir, nəzərdə çatdırım ki, Fəxriyə xanım, bugün bu göy rəngdə çox orijinal görünürsünüz bugün. Yəni efirdə mənə bu nəticə edirəm, təşəkkür edirəm. Çox sağ olun. Bəli, əziz tamaşaçılar, bugün yenə də bilirsiniz ki, imic rubrikamızdır və bugün gözəllik, bugün yəni imic olaraq beləcə də sizə gözəlliyə gedən bir addım, yəni gözəl olmaq üçün və deyərdim ki, yəni dəbli görünmək üçün o cəsarətli adımları biz bugün yenə də sizə açıqlayacağıq və buna görə də bugünkü deyərdim bir balaca istisna etdik, bugünkü qəhrəmanımızı hər şey ona bıraxdıq. Bıraxdıq ona ki, özü etsin və ekspertlər də artıq öz rəyini, fikrini bildirəcəklər. Bilmirəm indi Elza Seyidcan nə söyləyəcək, Fəxriyə xanım, Fəridə xanım, Tünzalə xanım, hələ bilmir mən görüm nə deyəcəyəm. İlərləyən dəqiqələrdə şərait yaratdıq bugün. Yəni tamam başqa bir tərzdə fikirləşdirək və gəlin birinci süjetimizi izləyək, görək orada bizim yəni bu tanıdım olaraq bugünkü verilişimizdə, süjetimizdə bizim əsas qəhrəmanımız, əsas siması olan bu gözəl xanım nə cür oldu ki, bizə müraciət etdi? Ümumiyyətlə ehtiyac var idi mi buna? Gəlin izləyək. Məncə yox. Bu həftə imic rubrikamızı tam fərqli bir formatda izləyəcəksiniz. Belə ki, bizə müraciət eləyən xanım öz zövqünü sərgiləmək qərarına gəldi. Elmira Qocayeva, 22 yaşım var. İqtisad kollecini bitirmişəm, ixtisasım mühasibatlıq. Hal-hazırda reklam şirkətində işləyirəm, baş menecerəm. Dəb ailəmini çox sevirəm. Sizin verilişdə də onunla bağlı bir hissə var ki, vaxtım olan kimi baxıram. Bu dəfə istəyirəm ki, mən öz tərzimi göstərim, heç bir köməkliyi olmadan.
Təbii ki, iradlar da ola bilər. Yəni, hər kəsin zövqü eyni ola bilməz. Amma cəsarətliyəm. Çalışacağım ki, bəyənilsin. Çox kaprisliyəm. Shoppingə gedəndə, hansısa bir mağazada, geyim seçimində, salonda belə. Yəni, məsəl üçün, shopping vaxtı çox seçim eləyirəm. Həddindən artıq çox vaxt ayırıram geyim alanda. Hiss eləyirəm ki, artıq satıcılar belə əlimdən bezirlər. Geyimdə özümə çox güvənirəm. Fikirləşirəm ki, xanımların məndən öyrənəcəyi çox şeylər var. Ona görə də fikirləşirəm ki, bunu xanımlara sizin veriliş vasitəsilə çatdırım. Əgər məndən sorsalar ki, bu qızın gözəlliyə ehtiyacı var, yox. Və ən əsası budur ki, mən ardası onu Azərbaycanda keçirilən Avroviziya müsabiqəsində qalib gəldi Lorin. Lorinə bənzətdim sanki onu. Ya. Saçlar filan, hər şey biraz qaşları qalın olsaydı. Yəni, şəni Lorin bilirsiniz ki, Mərakeş əsirli idi, bərbər idi. Və bugünkü xanımımızın adı Elmira. Çox qəşəng, gözəl bir xanımdır. Amma yəni, gözəlliyinə başqa bir tərz qatmaq istədi. Yəni, bunu mən öncə istəyirəm Fəxriyə xanım, ya birinci Fəxriyə xanım söyləsin ki, Fəxriyə xanım, bu nə deməkdir, bunu nə cür adını vermək olar, buna nə ad vermək olar? Açıldı ki, bu qız çox gözəl qızdır, özünüzü görün, çox qəşəng, tərzi, yəni danışığı, o asanka dillərdə, o duruş, o qamət filan, hər şey yerində, amma başqa dəyişiklik istədi. Bilirsiniz necədir? Tam özünə güvənli, özünə inanan, tərzinə, ağlına, davranışına tam nəzarət edən bir xanım görürəm qarşımda. Amma hər birimizin həmsə nəyə ehtiyacımız olur. Yeniliyə mi, yoxsa ki, başqalığa? Həm yeniliyə ehtiyacımız olur. Yenilik də bütün inkişafın əsasını yeniliklər, bütün tələbatların kökündə yeniliklər durur. Yəni, bu xanımın görünür ki, tələbatı var yeniliyə. Bu xanımın tələbatı var həm də öz tərzini, öz gözəlliyini nümayiş elətdirməyə. Bəlkə də bizim efirdə baxan və yaxud da ətrafında olan xanımlara çox tövsiyələr verir, onu eşitmirlər və yaxud da bizim efirimizə çox böyük bir yenilik, bir işıq, bir təravət gətirəcək bu xanım. Nəyə görə? Özünə güvənsiz, bəzi həyat və sosial problemləri olan xanımlardan sonra o xanımın bura çıxmağı. Yəni, heç problemi yoxdur, bəli, hər şey yəni, gözəl. Bu insanlara da, bu cəmiyyətə də bir ismarışdır, bu cəmiyyətə də bir nümayişdir ki, hamı elə deyil, beləsi də var. Yəni, özünüzə güvənin, özünüzə yəni, nəzarət eləyin. Bəli, heç bir... Yəni, biz bəzən ümumiyyətlə verilişlərdə, təbliğatlarda biraz yazıq, biraz kimsəsiz, biraz belə uğursuz insanları sanki bizə çıxartmaqla insanlarda biraz o əhval ruhiyyədə psixoloji olaraq hansısa bir xəbəri göndəririk onlara, uğursuzluq filan belə bir xəbəri gedir. Amma bilirsiniz, Fəxriyyə, mən üzr istəyirəm, sözü kəsirəm. O cür uğursuza baxıb, haradasa özündəkilərə şükür eləyirsən. O bir qism insanlardır. Amma bir qism insanlar var ki, o bataqlığın içinə girib onlar da onunla bərabər batırlar. Və ona görə də bir çox hallarda pozitivlik, öz güvənlilik, belə xoş bir insanların da təbliğatına necə ki, çox uzun müddət Qarabağ haqqında biz yazıqlar, qaçqınlar, mən özüm də məcburi köçkünüm. Yəni, filan belə xoşa gəlməyən bir şeylər nümayiş elətdirdik. Bu düz deyil. Biz ibad kimi qəhrəmanlarımızı, mübariz kimi qəhrəmanlarımızı, alınan lələtəpəni, köçəcək cocuq mərcanlığını bunu çox təbliğ eləməliyik ki, insanların ruhunu qaldıraq. Əlbət ki, haqlısınız. Qız Elmira, ruhumuzu qaldırdın, afərin sənə. Gözəldir. Bəli, Tüzəli xanım, baxın, bir stilist kimi çox gözəl, çox qəşəng, tərzi, heç bir iddialı, çox gözəl qaməti bənzədim. Yəni, saç, hər şey yerindədir, amma... Mənə elə gəlir ki, xanım istəyir ki, onda görmədiklərin efir vasitəsilə daha çox bildirsin. Bu məşhurluq kimi, nə bilim, tanımaq kimi. Sanki olmaq istəyir, bəli, yəni belə olmaq lazımdır. Tanımaq kimi, bəli, meydan oxuyur ki, insanlara ki, onu görsünlər. Çünki qız doğrudan da gözəl qızdır. Yəni, heç bir ehtiyac yoxdur. Nə üzündə kosmetoloji ehtiyacı yoxdur, ya saçlarının rəngini də dəyişməyə belə... Özü də istəmədi, əlbəttə, heç yəni ehtiyac da yoxdur. Sadəcə olaraq yəqin ki, xanımımız özün daha çox göstərmək istəyir ki, yəni mən iddialıyam, mənim gözəlliyimi görsünlər, bilmirəm, belə bir şey olar. Fərdə xanım nə deyəcək?
Mən düşünürəm ki, Elmira xanım özünə güvənən, həm xarici görünüşünə, fiziki göstəricilərinə güvənən və öz karyerasında inamlı addımlarla atır. Mən elə gəlir ki, o ekspertlərə, yəni ATV komandasına yox, özünün zövqü ilə geyinib, özünün zövqü ilə bəzənib bura çıxmaq, ekspertlərin qarşısına çıxıb öz zövqünü bir daha ekspertlərin rəyinə təsdiqləmək istəyir ki, yəni nə dərəcədə bu doğrudur. Yəni ki, o da bir cəsarət tələb eləyir. Ona da uğurlar arzulayıram. Mən istəyirəm ki, bu verilişdə elm sahəsində çalışan, başqa sahədə çalışan uğurlu insanlar ancaq xarici görünüşünü unudan insanlar müraciət eləsin. O daxili görünüşü ilə xarici görünüşünü tamamlayanda, yəni forma ilə məzmun uyğun gələndə o daha önəmli olur. O insanlar, ətrafındakı insanlara daha çox onu çatdıra bilir. Orxandan soruş. Orxan, ümumiyyətlə, dəb aləminə, məncə, belə də. Hə? Belə xanımlardan tam anlaya bilmərəm, amma özüm deyə bilərəm ki, mən öz geyimimi özüm seçirəm. Yəni, xanıma da, məsəl üçün, məsləhət görərəm ki, özünü çox dəyişməyi istəməsin. Çünki çox tərəfdarı deyil. Çox tərəfdarı deyiləm. Yəni, çünki Allah sənə necə veribsə, Allah sənə necə burun, qaş veribsə, onunla kifayətlənmək məncə bəsdir. Sən bir gentleman kimi belə fikirləşdin. Qadınların sən bu işinə qarışma. O barədə bilmərəm Yusuf müəllim, amma indi o dərinliklərə gedə bilmərəm. Fikir verdin desə nə dedi? Yəni tam bizim deyilənimiz tam fərqi. İndi bir kişi kimi Orxanın öz fikridir. Hər kişinin öz fikri. Sadəcə dəyişiklik ehtiyac olsa məncə ehtiyac olanda yəni Orxan dedi odur ki, yəni ehtiyac yoxdursa bunu eləməyə ehtiyac yoxdur. Amma məsələ də odur ki, bəladır orasındadır ki, çox xanımların dəyişməyə ehtiyacları yoxdur. Sadəcə onlar özlərinə bir onu kompleks yaradırlar. Yəni bir maraq çünki mən də salona getdim, mən də bunu etdim. Sonradan da onlar çox peşman olurlar. Əlbəttə ki, mən etiraz etmirəm ki, xanım gözəllik salonuna getsin. Estetik gözəlliklər, plastikdir. Hamısını onu etsin. Mən onu həqiqətən salonlar nə üçün doğulmuş salonlar? Deyiləm. Sadəcə cavan qızlardır, ehtiyacı olmayanlardır. Amma ifrat dərəcəsində olmasın. İfrat dərəcəsində olanda biz onu... Gəlin o Orxan bəyin sözünə qüvvət. O lazımdır, lazım deyil sözünə qadınların göz bucağı ilə baxsaq dəhşətə gələr. Yəni ehtiyacı olan da, olmayan da əksəriyyət istəyir. Hamı və ən bəli. Böyük, ən böyük səhv onda olur ki, qadınlar bir dəfə addım atdılarsa, o biz mükəmməl gördüyümüz, yaxşı gördüyümüz qadınlar bir dəfə hansısa bir əməliyyata mı, prosedura mı, bizim böyük bir əməliyyata addım atdılarsa, onlar artıq onun için dilişib qalırlar və mükəmməlliyə can atmaq istəyirlər. Mükəmməllik də yoxdur. Daha da, bir daha. Eybəcər hala təbiilikdən çıxırlar. Necə deyilir, bütün fikirləri, diqqətləri o əməliyyatlarda olur və mükəmməlliyə can atan insan heç vaxt ona çatmır, çünki mükəmməllik yoxdur. Amma bir vaxt ki, kim düzgün bir tərzdir, kim ifrat dərəcədir. Bəli, ifrat olan hər şey... İfrat dərəcədə elimizdə dərmanını qoyanlar amma var. Amma təbiidir ki, insanların və yaxınlarının üstəgəl stilistlərin mi, estetik həkimlərin mi qəbul naşı elədiyi qüsurlar... Yox, naşı yox. Profesional estetik həkimlərin də qəbul elədiyi qüsurları dəyişməyi təbii ki lazımdır. Çünki insanın öz güvənliyini artırır o. Mən əlbəttə Fəxriyə xanımın sözlərinə razıyam. Sadəcə belə qadınlar var ki, onlar öz evlərində səliqə səhmanı, misal üçün xanım qızlardanla belə qadın olmasın, qızlar olsun. Yəni evdə onlar öz xasiyyətlərində düzəliş etmirlər, öz səliqə səhmanlarında düzəliş etmirlər. Ancaq onlar çalışırlar ki, öz saçlarına fen çəkəcəklər gözəllik salonunda, evə gələcəklər, bunların həyat yoldaşları bunları başlarının üstündə əyləşdirəcək. Amma mən onu deyim ki, evində kişisi, onun oğlu, əri onun necə deyərlər evin sakini istəyir ki xanım o evə gələndə isti bir ocaq görsün, bir isti çaynik görsün, bir isti qazan görsün. İsti qazan, evi istiliyi olsun evi. Gəl görməsin ki əlində fendi yanır. Amma çox evlilər olsun ki çox qadınlar bunu qəti kənara atıblar. Sadəcə bizim də bu verilişə gələn insanlar biz onlara düzünü deyəndə Fəxriyə xanım çox gözəl söz dedi ki, yəni biz dinləyək sonra onu başa salaq. Bizim burada 45 dəqiqə 2 saat vaxtımız var. Biz onu dinləyənə qədər işdən keçir. Sözün yerində ona biz birazca emosional, birazca loru dildə, birazca elmi dildə ona deyirik ki, o bundan nəticə çıxartsın. Yəni bəzi qadınlar, ümumiyyətlə kişilər xoşlayırlar ki, onları yazıq kimi təqdim edə. Ağlamağı deyir, ağlamağın gününə salmışıq da. Yəni mənim bir şeirim var, ağlamağı ağlamağa istəmirəm. Nə qədər ağlamaq olar? Yəni o insanları biz istəyirik ki, bax bu gündə biz burada bu qızı görürük. Bu gün burada biz gözəl bir xanım seyredəcəyik. Nələr olacaq? Yəni hələ ki bu qız bizim xoşumuza gəlir ki, qızda bir
necə deyirlər? Pozitiv aura var. Pozitiv aura var. Həyata bir yaşamaq eşqi var. Bəli, o yaşamaq eşqini isə əziz tamaşaçılar, biz bir neçə dəqiqədən sizə təqdim edəcəyik. Amma ən önəmlisi budur ki, artıq zamanı gəlir sizin nəzərinizə. Mən sponsorları çatdırım. Qondu çiçək, o çiçək səndin dinləndi ağ ləfələ Ürəyimdən yandı ateş, o gür ateş səndin Pancarım, qondu çiçək, o çiçək səndin dinləndi ağ ləfələ Ürəyimdən yandı ateş, o gür ateş səndin Ben benim
Teşekkür ederim. Çok sağ ol Orhan. Aziz tamaşaçılar, studiyamıza deyirdim, ölkəmizin dəb kraliçası Fəxriyə xanım Xələfova buyurdu. Fəxriyə xanım, hoş gəlmiş. Sabahınız xeyir olsun. Sabahınız xeyir olsun. Hoş gördük tamaşaçıları. Çok sevindik sizi görməyə. Çok sağ olun əziz ekspertləri, qonağımızı. Sağ olun, təşəkkür edirəm və təbii ki, nə demək olar? Hər zamanki kimi bu layihənin bu yəni ondan sonra verişim bu layihəsi mənim üçün o qədər necə istedim, o qədər içimə artıq daxil olub ki və çox mən razıyam burada səslənən fikirlərlə ki çox istəyirik ki gələn iştirakçılar, yəni ki onların köməyi ilə, yəni onlar bir qəhrəman olaraq və biz bir ekspert olaraq çox ürəyimdən keçir ki, tamaşaçılara belə xüsusi məlumatlar, emosiyalar, yəni bu dəyişikliyin zahiri, yəni təcəssümünü göstərək və onu da həmişə fikirləşirəm ki, görəsən, yəni baxıb içlərində, yəni xanımların içlərində, daxillərində hansı fikirlər yaranır, onlarda necə motivasiya yaranır, onlar nə fikirləşirlər, onlar necə bir özləri müstəqil təbii ki, hər kəsə biz cavabdə deyilik, müstəqil necə addım atırlar sonra, yəni necə təsir altına düşürlər, mənim üçün bax bu çox maraqlıdır. Bəlkə verilişimiz, verilişimizdə telefon bağlantıları olsaydı biz hər hansı bir rəyləri eşidərdik, yəni tamaşaçılardan gələn rəyi, amma yəni ki, mənim üçün çox maraqlıdır ki, tamaşaçı necə qəbul eləyir bax bu prosesi. Çünki bugün fərqli olacaq, bugün bizim verilişimiz əsas qəhrəmanı hər şeyi özü seçib. Yəni, ekspert olaraq artıq fikirsiz olacaq. Biz qatışmamışıq onun qətiyyən heç bir seçiminə, özü edib. Yəni, özü və bütün bunları da görəcəyik də nə qədər siz bəyənəcəksiniz, nə qədər irad tutacaqsınız, yoxsa ki, bəyənəcəksiniz. Baxın, bütün bunları ilərləyən dəqiqələrdə bir şey söyləyim ki, Fəxriyə xanım, çox şıq görürsünüz. Bir İtalyan aktrisatı vardı, Marina Vladi. Çox sağ olun. Tam Marina Vladi. Tam düzgün siz tuttunuz bu stilin atmosferasını. Bəli. Bu retro stildir. Bəli. Və necəsə deyim, mən də fikirləşdim ki, yəni ki biz stildən, dəyişiklikdən və ideyalardan danışırıq, dəbdən danışırıq, gözəllikdən danışırıq. Fikirləşdim ki, axı bu çox əslində rahat, zövq verici, daxildən maraqlı qeyri-adi emosiyalar yaradan bir prosesdir. Mən şey özüm dəbdən məlumatlar verirəm. Retro stili, nostalji, hər hansısa bir klassik üslub, klassikləşmiş üslub. Fikirləşdim ki, nəyə görəsən biz biraz, mən biraz zamanı geriyə çəkim, biraz keçmiş zamana qayıdım. Çox sağ olun. Əslində, bəlkə də siz gələcəyə gəldiniz. Mən deməyə bilməzdim, yoxsa mən... Bəlkə də gələcəyə deyərdim, çünki bizim dəblərimiz dövr edirlər. Əlbət ki, əlbət. Ola bilsin ki, bu ilin elə həm parçası da, indi mən bəlkə dəbdən danışmağın Fəxriyə xanım yanında... Əslində, parçalarımız nənələrimizin parçası. Parçalar bu ilin dəbidir. Bu ilin dəbidir, bülür parçalar və çox gözəl də yaraşır. Və əlbəttə ki, Fəxriyə xanım bir söz dedi ki, bizə zəng olsaydı bilərdik insanların fikrini. Çox o fikirlər o Instagram səhifədə, Facebookda insanlar o qədər öz fikirlərini yazırlar ki, amma bir də görürsünüz ki, adətən kənar insanlar deyirlər, nə yaxşı o gəldi ora, o misal qəhrəmana deyək də, verişimizin qəhrəmanı. Ona siz bu məsləhətləri etdiniz. Amma onun öz dostları yaxınlarındakı hansı ki, onu sevmirlər. Onlar deyirlər, siz niyə ona dediniz? Siz onun xətirinə dəydiniz? Siz onu belə etməməliydiniz? Yəni, onlar istəmirlər ki, onların dostları dəyişsin, yaxşı mənada. Necə, görürsünüz bu dostluqda necə... Dostluqlarda bəli. Necə təəssüflər olsun ki, belə bir... Buna daxili aqressiya deyirlər. Fəxriyə xanım... Biraz da paxıllıq deyirlər. Paxıllıq... Bəli, o aqressiyanın özünü bir özə verir də. Üstəlik də... Daxili aqressiya. Əzə xanım, qoy nə deyirlər desinlər, amma bəzən insanı yumşaq söz, yaxşı söz, yəni... Düz olmayan tərif, düz olmayan yaxşı söz insanı inkişafdan, insanı yenilikdən saxlayır. İnsanı bəzən acı sözlə, bəzən sərt sözlə, bəzən doğrudan da onun necə irəli atılmağına səbəbkar olur. Amma yerində vaxtında deyilmiş, onun gücünə inamsızlıq, gözəlliyinə etibarsızlıq, hansısa qabiliyyətinə etibarsızlıq insanın içində o iddianı qaldırır. Ümumiyyətlə, daxilimizdə həmişə bizim qorxularımızla iddialarımız arasında mübarizə.
mübarizə gedir. Hansı prosesdə qorxu qalib gəldisə, o proses batdı. Hansı prosesdə iddia qalib gəldisə, iddia qalib gəlməlidir. İrəli, düzdür, Məlizan. İddia niyyəti sağlam olmalıdır. İddia mən edim ki, yox mən gedib kimisə yıxmalıyım, onu bədbəxt eləməliyim, mən orada oturmalıyım. Heç vaxt mənim elə iddiam olmayıb. İyi niyyəti, türklərin bir sözü var. Arzu eləmişəm, çalışmışam, Allah məsləhət edibsə mən orada olmuşam. Amma təəssüf ki, bəd niyyətli insanlar, Əzizə xanım, bəd niyyətli insanlar, o pis niyyətli insanların daxili iradə və iddia gücü yaxşılıq eləmək istəyən, düz işini göstərmək istəyən, gözəlliyini nümayiş elətdirmək istəyən insanlardan qat-qat güclüdür. Biz indi, Fəxriyə xanım, biz bu dəqiqə sujetimizi izləyəcəyik və görək sujetimizdə artıq bizim bugünkü əsas verilişimiz, əsas siması olan Elmira xanım nə qədər dəyişdi və mən yenə deyirəm, o dəyişikliyə heç ehtiyac yoxdur. Gəlin bərabər izləyək. Buyurun. Mən heç nə seçə bilmirəm. Uzun proseslərdən sonra geyimlərimi seçdim. Ümid edirəm ki, inşallah bəyəniləcək. Hörmətli ekspertlərimiz, biz bizim bu bugünkü verilişimiz əsas siması olan Elmira xanımı izlədik. Yəni, oradakı, mən açıqın deyək ki, oradakı geyimlər də doğrudan da bir-birindən fərqli və çox deyərdim modern geyimlər var idi. Və Elmira xanım da orada geyim seçməkdə bir balaca hətta çətinlik də çəkdi. Sonra saçlar haradasa düzəldi, saçların yəni deyərdim tərzinə biraz əl gəzdirildi, makyaj filan. Mən studiya dəvət edirəm qızımızı, yoxsa ki, biz müzakirə edirik bu dəqiqə. A, qızımızı dəvət edirik bura. Ya, bir yerdə müzakirə edəcəyik. Mən birinci sualım indidən bilin ekspertlərdən Tünzalə xanım sizə olacaq. Özəl olaraq. Bəli, Elmira xanım bura dəvət edir. Gəl bura. Gəl. Mikrofonu dəmət olmasan. Mikrofonu dəmət. Xoş gəlmişsən. Burada dayan. Burada belədir. Mənim yanımda burada belə dayan. Boyda məndə hündürsən. Biraz da qabağa, biraz da qabağa, belə dayanırsan belə. Bəli, hörmətli ekspertlərimiz, verilişimizin əsas siması olan Elmira xanım bura gəlibdir. Mən bir qüsur axtarıram, indi bəlkə verilişini axtarıq tapacam, amma hələ ki görmürəm heç. Qüsur görmürəm, maşallah olsun. Yəni, Tünzəli xanım, baxın, bayaq dedim ki, yəni əsas birinci sualım sizə olacaq. Yəni, bir deyərdim, bir salon işçisi kimi, bir stilist kimi. Tünzəli xanım, niyə görə... Qızlar adətən gələn ki, bütün verilişlər biz bunu görürük. Birinci ola bilək ki, saç rəngini dəyişməliyik. Niyə görə? Maşallah, öz saçlarının rənglərini çox yaxşı. Yəni, niyə ilk olaraq saçın rəngini dəyişmək lazımdır? Bu dəyişiklik mi, yoxsa ki, bir yerlik? Əgər lazım deyilsə, təbiilik varsa, təbii saçları özünlə yaraşırsa, məncə dəyişmək lazım deyil. Amma xanımda boya qoyub, yəni qara kraskalar var idi öz saçında. Biz əslində istəyirdik onun saçının rəngini dəyişmək, amma çox fərqli bir dəyişim olmayacaqdı. Şabaldı rəngində boyamaq istəyirdik. O da tünd rəngdir, çünki xanıma tünd rəng yaraşacaq. Əsmər xanımdır bu insan, yəni buna bu yaraşacaq. Və çox da üstünə gəlmədik, çünki özü də istəmədi saçının rəngin dəyişməyini. Çox da üstünə gəlmədik, çünki düşündük ki, qız özü onsuz da gözəl qızdır. Saç rəngi də yaraşır. Biraz dəyişiklik üçün eləmək istəyərdik. İcazə vermədi, izin vermədi. Yəni, biz də elə düşündük ki, yox, bu saç qalsa da olar. Yəni, doğrudan da qızın özünə yaraşır saçının rəngi. Çox belə dərin dəyişiklik məncə olmadı. Çünki
Kız ehtiyaç yoktur. Ehtiyaç yoktur. Ehtiyaç olduğunda onsuz da biz deyirik ki ehtiyaç var. Yani mütləq bu olmalıdır. Mütləqi deyib çalışırıq ki onu bir tər yola gətirək. Amma bu xanımda vallahi ehtiyaç. Əsas budur ki sizin çalışmanız lazım deyil. Biz hər şeyi artıq bu dəfə biz istisna etdik. Dəyişdik, hər şeyi buraxdıq. Yəni əsas simaya özü nə istərsə geyimini də mən bunu istəyirəm. Bunu istəyirəm. Görək bəs bizim əgər verilişimizi qəhrəman özü əgər hər şeyi seçirsə nə qədər doğru düzgün olur. Çünki öncədən birinci sujetimizdə çox üzəri, çox havalı gəldi. Çox havalı oldu. Fəxriyə xanım, bu nümunə göstərmək olarmı Elmira xanımı? Bir nümunə kimi. Nümunə kimi? Geyimi, saç düzümü, makyaj, hər şey. Bax, əsas məsələm sizin, obyektiv sizin deyədim, fikrinizi bilmək istəyirəm. Elmira buyur əyləş. Nümunə kimi yox. Amma, məsəl üçün, hər hansı sizə bir... Ətraf mühitdə, yəni hər hansı bir tutan ki, olsun tədbirdə, məsəl üçün Elmira xanım orada iştirak eləsə, təbii ki, o çox maraqlı görsənəcəkdir, yəni diqqəti çəkəcək üzərinə. Yəni ki, normal belə, necə isə deyim, təqdimatı yaxşıdır, yəni ki, ortadan yuxarı. Ortadan yuxarı öz təqdimatı. Deməli, Fəxriyə xanım, biraz gəlin, biraz da geniş danışaq. Nəsə hardasa əmma var. Fəxriyə xanım, əmma, mən, bəli, buyurun Fəxriyə xanım. Əmma, mən tam obyektiv sizin fikirlərinizi bilmək istəyirəm. Əmma, bilirsiniz, bu əmma deyil. Mən bu haqda danışmışam. Yenə də o prosesin üstündə istəyirəm fikirlərimi saxlayam. Yaşla inteqrasiya. Bizim, bilirsiniz, xanımların dəbin yaşla uzlaşdırılmasında bir, necəsə deyim, problem deməzdim. Bir yani, çatışmamazlıqlar var. Yəni xarici görünüş yaşlı. Gənc yaşlı xanımlar özlərini daha orta yaşlı xanımların stilində göstərirlər. Ha, anladım. Biraz bu əslində düz deyil. Yəni ki, xanımın yaşını bilmirəm. Söyləmək istəyər, bizə söyləmək. 22 yaş, çox gənc. 22 yaş. Çox gənc. 22 yaş nədir 22. ki? Çox gənc yaşdır. Bax, o yaşın tamamilə başqa cürdür təqdimatı, stili. Mən 22 yaş, mən sizi kənardan müşahidə eləsəm, tanımasam, bilməsəm, deyəcəm ki, bu 35 yaşında xanımdır. Vay, vay, vay. Hətta xanım inciməyin məndən. Yəni ki, yaşlı göstərmir, yaşlı görsənmirsiniz təbii ki, yəni ki, zahiri görünüş, üz, bədən ölçüləri bu təbii ki, bu hər şey qaydasındadır. Amma stil yaşlıdır. Stil yaşlıdır. Sizin stiliniz tamamilə başqadır. Aha. Stil yaşlıdır. Fəxriyə xanım, şey o bizim seçim. Yanımıza, xanım bizim yanımıza gələndə də, yəni çox dəyişiklik olmayıb onda. Sadəcə o insanın özü böyük. Yəni öz, hər şey sizin özünüzdür. Yaşından böyük görsənir. Görüntüdür. Görüntülü, heç makyajsız gəldi. Sıfır makyajla. Yəni 22 yaşlı var. Və mən o vəziyyətdə gəlmişim. Şalvar, kofta, yəni gənclərin geyindiyi bir tərzdə gəlmişim. Sadəcə qız çox böyük görsənir. Yaşın O demək, mənə elə gəlir ki, o genetikdir məncə. Təvzəli xanım, ən çox Fəxriyə xanım geyim tərzini məncə. Hə, geyim tərzini. Geyim tərzini nəzərə tutdu. Bu bordo, teatrallaşmış bu bordo, bluz o qədər, o qədər. Ay, mən sanki özümü Paris'də, Versailles'də istəmədim. Teatra gedən bir... Mario Antonetta. Teatra gedən bir məsəl üçün. Yaşmış nə geyinməli, nə geyinsəydi daha öz yaşına uyğun görünə bilərdi. O qədər, nə rəng, nə o qədər kombinasiyalar ola bilər, o qədər ideyalar var. Məsəl üçün, açıq limon rəng. Mən sizi, məsəl üçün, açıq limon rəngdə bir geyimdə görsəydim, mən çox bəyənərdim. Yəni, oranj rəngləri çox dəbdədir. Bizim bax, ekspertlərimizdə bugün oranj rənglər müşahidə olunur. Əlvan, biraz əlvan rənglər hiss olunur ki, əlvan rənglərə ehtiyacı var. Bu bordo rəngi çox gözəl rəngdir əslində. Bordo və Azərbaycan dilində deyil, zoğalı rəng. Məsəl üçün, bir çox tamaşaçılar bilmir ki, bu zoğalı adlanır Azərbaycan dilində. Bordo fransız dilindəndir. Zoğalı rəng çox gözəl rəngdir. Modeli də fərqlidir, maraqlıdır. Bizim bu 22 yaşlı qızımıza hardasa uyğun gəlmədi. Yox, siz uyğun hesab etməz. Mən nəzərdə tutmuşam, biraz Elmirə gəl, biraz səni yaxından tanıyaq. Yəni sən mühasib işləyirsən, eləmi? Xeyr. Mühasib köməkçisi işləmişəm, amma hal-hazırda reklam şirkətində. Reklam şirkətində işləyirsən, yəni baş menecer olaraq. Bəli. Yəni həm də ki, evladın da var bildiyim bəli, qədər. Bəli, 3 yaşında evladı var bizim qızımızın. Heç demək olmaz 22 yaş ola, artıq 3 yaşında evladı var. Bizim xarici Asun da bir...
Hansı o kızın ağıllarda bir gemide o Asun bir sevgilisi yukuda görür ve o oğlan gemide gelir. O filmdeki kıza benzettim. Alp Yelkenler. Green'in eseri var. Asol. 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 O filmdeki kıza benzettim. Sanki. Burada Vertinskaya oynuyor ama onu. O fikrim böyle. O benim fikrim doğalı. O biraz farklıydı. Bundan bilmirəm. Mən oxşada bilmədim. Mən amma deyirəm ki, Fəxriyəxan, bizim son illər, üzr istəyirəm, sözünüzə də müdaxilə. Yəni ki, son illər bizim gənclərimiz can atırlar reklam şirkətində. Yəni ki, mənimlə gəlir ki, bu iş görürsən onları bezdirməyəcəkmi? Nə qədər nəyisə reklam etmək, reklam etmək, ancaq dünyamızı, bunu satın, bu dəqiqə bütün dünyanı reklam zəbt edib, bütün dünyanı. Yəni ki, hə, reklama özünü sən bu gəncliyi, bu həyatı qurban edəcəksin. Yəni, bu, olmasa nə baxsa insan bezə bilər. Heç bir şey olmaz. Bir var insan nəyisə reklam edir, bir var insan özünü reklam edir. Yəni, öz yaradıcılığı. Yəni, baxıram ki, gözəl göyçək qızdır misal üçün, amma reklam şirkətində kimlərisə reklam edirsən, kimlərisə ömür boyu pulunu sayacaqsan. Məhsul reklam edir. Sən özün-özünü, insan özü-özü haqqında fikirləşməlidir ki, mən bugün nə edirəm, nə bacarıram və bilirsiniz necə? Ezra xanım, o onun işidir də, onunla pul qazanır, dolanır. Çox gənclər bu dəqiqə pul qazanır. Çox gözəl pul qazanır, amma sənət qazanmır. Yox, amma sənətdir, Ezra xanım, çox gözəl sənətdir. Bilirəm, Fəxriyə xanım, mən başa düşürəm. Çox... Şəxsən mənim aləmimdə mən bəzi gənclərə bunu tövsiyə etmirəm. Reklam etməkdənsə nə isə insan öz sənətini, öz peşəsini reklam etsin, özünü reklam etsin. Tarixdə özü hansısa bir Marlboro şirkətini reklam etməkdənsə, Campbell şirkət, məsəl üçün hansısa bir turizm şirkət etməkdənsə, bu gedəcək hansısa bir şirkətdə oturacaq, yəni onun reklamıyla kiminsə büdcəsinə pul gətirəcək. Amma bir var ki, insan öz mən fikrimi yəni anlada bilirəmsə, bugünkü gündə mən Elza Seyidcahan marketinq, yəni mən özüm artıq brendəm və yaxud da ki Fəxriyə xanım və yaxud da siz çalışırsınız ki öz salonda. Hə, brendini gördüm yəni, oyunların bir dənə. Nəyi? Bir dənə gördüm. Fərdə xanım yanına getmişdim onu. O sən yox, başqa bir şəklini gördüm sən. Ondan sonra efirdə deməyək. Dişimi deyirsən? Yox, diş yox. Sifət verməm nə çəkmişdim. Bəs Fərdə xanımla gəlmişdim. Fərdə xanım sizin işlərinizdə o. Mən sonra danışacağım sizinlə. Gözəlləşmişəm biraz. Anladım. Belə gəlin bu barədə bizim centilmenimizdən soruş. Orxan, nə qədər bəyəndin bizim bugünkü deyərdim, verilişimizin əsas simasını? Çox gözəl bəyəndim Yusuf müəllim, amma Fəxriyə xanım düz vurğuladı. Nə varsa düzdür, hamısını düzdür. Yox, Fəxriyə xanım düz vurğuladı ki, məsələn, yaşından çox böyük görsənir. Yəni istəyərdim ki, məsəl üçün yaşından indi hal-hazırda indiki gənclərimiz üstünlük verir ki, yaşından daha çox böyük görsənsin və daha çox belə deyək də hörmət etsinlər. Mən məsəl üçün mən də yaşımdan böyük görsənirəm. Bu özümdə olan bir şeydir. Yəni mən məsələn, yəni mənim məsələn 24 yaşım var. Çox adam deyir ki, 30 zad yaş verirlər, yəni belə fizioloji bir şeydir. Fəxriyə xanım bunu yaxşı bilər. Mənə gəlir ki, bəzi gənclərdə Fəxriyə xanım hər ikisi də məndən razılaşarlar. Bəzi gənclərdə belə bir assosiasiya var. Öz yaşlarından yaşlı görsənmək istəyirlər. Bəzi yaşlılar isə özlərindən çox-çox cavan görsənmək istəyirlər. Belə bir məsəl var, dəqiqliyi ilə yadımda deyir, cavankən, uşaq keçən, deyir, çox şeyə nail olmaq, hər şeyin sahibi olmaq istədim, ancaq böyüdüm, sahib olandan sonra indi uşaq olmaq istəyirəm. Hamı yəni ki, hər kəs öz gəncliyini, öz yaş dövrünü yaşasa və ona uyğun hərəkət etsə, ona uyğun geyinsə, ona uyğun bəzənsə, daha gözəl olar. Elmira xanıma mən təşəkkür edirəm ki, belə cəsarətlə gəlib, ancaq qızım, siz biz dediyimiz iradlardan, yəni çəkinməyin, küsməyin, incimiyin. Hə, yəni ki, onları bilirik ki, sizin, bəzən olur ki, sizin yaşınızda olan qızlar ağır çəkidən, normal çəkidən artıq olurlar, boyları balaca olur. Yəni, onlarda bu problemdir. Ancaq sizin yaxşı boyunuz var, çəkiniz azdır, baxmayaraq uşağınız olurlar, sevdiyiniz işlə məşğul olursunuz. Ona görə ekspertlərin rəylərini dinləyin, gələcək həyatınızda da ondan istifadə edin. Mən üzr istəyirəm Fəxriyə xanım, bir dənə Tüzəli xanımdan soruş. Tüzəli xanım, indi bilmirəm, yəni biraz bu işdə mən biraz yəni ümumiyyətlə bilim sıfırdır. İndi bu qızılı manikürlər dəbdədirmi bu dəqiqə? Bu qədər də yox, amma ki qızılı rənglər bu il dəbdədir. Var, qızıllıq var, amma bu tərzdə yox. Yəni mən olar bu tərzdə mən istəməzdim şəxsən. Bəli, buyurun Fəxriyə xanım. Bir dənə zəhmət olmasa bir barmağını eləsəydi yenə yaxşı. Bir dənə gəlsən əllərimi göstərin. Operatorumuza rica edərdim lütfən. Bəli. Bəli, bu qızılı rəngdədir.
Yani indi dəbdədir belə. Yani mənə deyirlər dəbdədir. Xeyr, qızılılıq bu illər yani dəbdə var, amma dırnaqları bu cür eləmək, nə bilim, mən... Dəbdədir. Mənə deyirlər ki, bütün günü xariclər, yəni, yəni qızılı manikürlə Instagramda paylaşırlar. Elementlər var ki, qızılılıq bu il var, bir şey dəbdədir əslində. Yani, var bu il ki... Səndə də var yəni. Ya, artık bu xallarla da. Əzizə nə demək? Demək istəyirəm ki mən ya sözümü geri götürürəm. Parıltılı dəbdədir. Parıltı bu il dəbdədir. Yusuf bəy. Yəni qaşlı daşlı, ümumiyyətlə hardasa eynilik yox, fərqlilik moddadır, dəbdədir. Yəni ki rəngləri bir-birinə düzgün çalarlar mən deyərəm. Adi makiyajda belə əvvəllər pastelli tonlar daha çox. Pastel tonlar olsa da belə zərf. Yəni uyğun olmasın amma bir-birini tamamlasın, qarmoniya təşkil etsin. Xanım pastel, yəni son dərəcə yəni. Fəxriyə xanım buna nə mənim əsas odur ki, təbii bir rəng olsun. Bəli. Yəni ki, təbii rəngdən o tərəfə mən heç vaxt rəngi istifadə edə bilmirəm. Amma iştirakçımıza deyərdim. Bax, müşahidə edirəm kənardan. Esmeralda. Tam bir Esmeralda o burası. Esmeralda. Esmeralda. Latin Amerika. Latin Amerika. Mən biraz nəyə bənzədim? Bizim üzrə Fəxriyə xanım Avroviziya keçirdi Bakıda. Lorin gəldi oraya. O Lorin tərzi. Lorin də biraz elə, yəni birisi Mərakeş bərbər idi. İsveçdə yaşayırdı. O tərzdə bir xanım. Latin Amerika stilində. Və məsəl üçün İrəliyən, yəni zaman biraz keçdi, baxdım və obraz gəldi gözümün önünə. Böyük belə bir, necə isə deyim, əhval-ruhiyyəli Latin Amerika stilində bir geyim olsaydı, məsəl üçün valanlarla, çoxlu valanlarla, çox gözəl kəmərlə, dəri kəmərlə, saçaqlarla, bax belə. Qaraçı tərzində, ətək, qaraçı İspan belə. Olar, Latin Amerika, belə, ətək də belə qeyradə ola bilərdi. Ətək də bilirsiniz necə? Biraz uzun, biraz qısa, yarısı belə. Bir də uzun boğaz çəkmələr super olardı. Siz belə fikirləşir. Yəni, bu tərzdə o uygun tərzdə uygun olaraq, yəni fiziyoloji olaraq üzünün görüşünə, saçlarına... Bura hətta şarf da bağlamaq olardı kəmərin yerinə. Bu da, yəni siz belə görürdünüz. Yəni. Bəli, onda məsəl üçün xanım gələrdi və bizi metamaşaçıları təcrübləndirərdi. Yəni, stil yaratmaq məqsədi güdürdüsə bugünkü sizin... Ya bir peşəsi ilə Fəxriyə xanım, əlbəttə. Yəni, mən deməyim odur ki, yəni o, deyirsiniz de, bu öz sənətinə son gənclər belələr. Ancaq reklam, gedin bir dənə işdə oturum, oranı reklam edin. Bütün günü bu çənəm ağrısın, danışım. Nəyisə satım, kiminsə cibinə, büdcəsinə pul gətirim. O satmaqda özünü də indi, misal üçün, deyirəm, pul qazanır. Bu qız misal üçün istəyərdim ki, bu günləri bir gözəl bir piyanina ifaçısı olsun. Piyano, gözəl ha, sən öz aləmindən xəbər verirsən, Elza. Bir heykəltaraş olardı. Sən öz prizmandan baxırsan artıq. Hər bir insana aid, hər bir insanın peşəsi olmalıdır, sənəti. Bir var savad, bir var sənət. Savad da öz yerində olmalıdır. Sənət də mütləq, nəinki bir dənə, hətta bir insanın bir neçə sənəti olmalıdır. Çünki sənətkar olacaqsansa, heç bir zaman sən ac olmayacaqsan. Bax, sual verir. Bir dənə sənət bilirsən. Çox adam piyaninanı çalmağı öyrənir. Piyanin olmasın, başqa bir sənət. Amma reklam eləməyi çox az adam bacarar. İdiş, mən o qıza reklam kimi də yaxşı baxa bilmirəm. Səhərdən nə danışanda danışığın başa düşə bilmirəm. Bax, dursun bir dəqiqə, bir bu gülü reklam eləsin. Bunu bizə analiz eləsin. Tutam, mən gəlmişəm, bu gülü səndən alıram. Sən bunu mənə çalış satasan. Necə satacaqsan mənə? Onu elə danışmalısan ki. Bu qızın ağzında da sözü diri deyil. Çox sağ ol. Özə xanım, o indi belədir. Bizim yanımızda yani olub çox danışsın, görün bir reklam elə bir şey. Sərbəst və sərlis həqiqətən də danışa bilir. Reklam tək dillə deyil. Baxın, mən onu demək istəyirəm ki, gözəllik zahər bir şey öz yerindədir. Mən deyirəm ki, əgər reklamsansa, hə, reklam deyilsənsə, şəxsən mən belə qızlarımıza 22 yaşı var, çox gəncdir, gələcəyi qarşıdadır. Mən istəyirəm bunları bir neçə sənətdə, peşədə, bir neçə savadda, yəni ki, tükənməsin, bir neçə ildən sonra peşiman olacaq. Bugünkü gündə bu anadır. Hətta bu gözəl bir şeydir. Bunun evladı var. Yəni ki, bundan sonra tək bir dənə reklama, yəni olsun, öz şirkəti olsun, öz şirkətini reklam eləsin. Bunu demək istəyirəm. Özünü reklam eləsin. Mən demək istəyirəm ki, ümumiyyətlə... Bu yaşım üçün tez deyilmi mənim özümün şirkətinin olmaq? 22 yaşında sən artıq ali məktəbi bitirməliydin. İqtisad kollecini bitirmişəm, mühasibatlı. Bundan sonra da sən işləyirsənsə, bugünkü gündə biz bunu sənə deyiriksə, yəni yaxın zamanda gələcəkdə, sən bura gəldin, gözəlliyində, biz səni məcbur edək deyək ki, sən gözəl qızsan, hə? 22 yaşında da bu da bir gözəl xüsusiyyətdir ki, sən 30 neçə yaşında görsənirsən. Demək, sən cazibədarsan. İnsan var ki, 30 yaşında elə uşaq kimi görünür, və onda cazibədarlıq olmur. Biz bu barədə söhbət edici Orxan bir ifasını eşitək. Orxana gələndə isə mən Orxanla fəxr edirəm, niyə görə? Çünki bu yaxında Orxan əsgərlikdən gəlib.
gözəl bizim xanımlarımız və əskərliyə də bizi en sayılı hərbi hissədə özü ciddi bir yerdə necə deyərlər öz əskərlik xidmətini keçdi və bizi ora konsertə dəvət etdilər. Mən getdim orada Orxanın hörmətini gördüm. Orxanın əskərlərinin yanında onun leytinatlarının, zabitlərinin yanında və hətta orada biz oxuduq, Orxan orada oxumadı. Baxmayaraq ki, müğənniliyi var, başqa bizə istəyərdi. Orada özü, mən doğrudan da bir fəxr etdim ki, bizim belə gənclərimiz var. Çünki o xidmətdə idi, o orada oxumadı, öz xidmətində idi. Dedi, mən əskərəm burada, oxumayacam. Və bugün də gəlib, mən arzu edirəm ki, bizim gənclərimiz elə Orxan kimi olsun, geçsin əskər xidmətini layiqincə, dəyərincə keçsinlər. Və bugün də gəlib sənətində də görürəm, çalışır, ansamblı, maşallah, bizim burada Fəqan var, prezident təqaüddür, neçə illər. Tanıdım səni layihəsindən, biz Fəqanı 7 il bundan əvvəl Şamaxıda, Zurna, nəfəsli alətlərdə ifa edir. Fəxr edirik belə gənclərimizlə və Orxandakı uğurlar arzu edirik, o gün olsun toyuna gedək. Məmnuniyyətlə, buyur Orxan, ansambl hazırdırsa, gəlin eşidək. Oh,
İlgar gözəl olmayanı istəməz aşiq. İlgar gözəl olmayanı istəməz aşiq. Can ver, can ver, elə canan ki encar gözəl. Deyirəm öz başına, mən çoxdan uçuram ki gəlim sənin xoşuna. Babam sizin qafiyədək elçilərin düzülər. Qoya kimi tək üzməsə, qoydan sonra düzələr. Babam sizin qafiyədək elçilərin düzülər. Qoya kimi tək üzməsə, qoydan sonra düzələr. Tamaşaçılar, verilişimiz davam edir və ən vacibi odur ki, bugünkü bəli, mən bir dənə nəzərini çatdırmaq istəyirəm və ekspertlərin bir dənə nəzərini çatdırmaq istəyirəm ki, bugünkü yəni verilişimiz əsas simasını Elmira hardasa fərqli etmək istədi. Özüm seçəcəyim, paltarları da özü seçdi, yəni hər şeyə özü qərar verdi və buna görə də hardasa biz buna görə məsuliyyət daşımırıq. Ola bilər ki, siz, əziz tamaşaçılar, siz hardasa Elmiranın bir sıra yəni geyim tərzində fərqliyə görə hardasa mənfi müsbət rəylərlə siz. O zaman mən bunu sizə buraxıram və məmnuniyyətlə sevə-sevə bizim verilişimizin əsas siması olan Elmiranı bura dəvət etmək istəyirəm. Elmira, gəl bura. Bu dəfə görək Elmira nə tərzdə gələcək. Ha. Ha. Gəl. Zəhmət olsun, burada dayanırsan belə. Hörmətli ekspertlərimiz, artıq sizin rəyiniz. Fəxriyə xanımın üzündə bir təbəssüm görürəm. Təbəssüm ki, Fəxriyə xanım sizə söz vermək istəyirəm. Təbəssüm gördüm sizin üzünüzdə. Nəsə bir özə razılıq dolu. Ərmən ər anlı düzgün anladım. Yox. Yox. Ay no, ay Allah. Yox. Fəxri. Sadəcə mənim bir xüsusiyyətim var. Mən necə deyim, emosiyalarımı həmişə təbəssümlə bildirirəm. Təbəssüm hər zaman məndə nəsə təbii şəkildə öz-özündən yaranır. Yəni ki, çünki pozitiv insansın. Hər halda bu müsbət yəqin ki xüsusiyyətdir. Yox, amma yəni ki təbəssüm niyə görə? Ona görə ki, yenə deyirləri, bəd dvoyka. Ha, üç. Bir müəllimə kimi. Kafi. Yəni, burada bu paltarına... Dvoy, bəd dvoyka. A, Fəxriyə xanım, ay yo, bu qədər. O qədər mi? Apel dvoyka. Yadımıza gəlir də o həmin o tablonu. Uşaq evə girir əlində, yəni iki almış vəziyyətdə, orada balaca it, yerdə iplər. Ana oturub belə baxır uşağına ki, yəni iki almışsan, qız həmin şəkildinizdə. Bacısı amma əlaçıdır, bacısı boynunda pəniyər qalsıqı baxır, yəni amma ki, sənə iki verdilər bu dəfə. Görün, öz seçimini özünə deyir, çox sağ olun. Heç olmasa bu paltarla bu saçları yığardı da geriyə. Klasik olmalı. Bu boğazı gizlədirsən saçlarını.
yanına. Saçlarını yığardınız arxaya. Yani böyle, böyle bir tarzda. Güzel hanım, bakın ne baş veriyor. Babet de yığaydı başını. Babet de olaydı. Bəli, yok. Zajımla yığma, yok, zajımla yığma. Bir daha göz, böyle, böyle diye. Böyle yığdı ne güzel, boğazı açıldı. Yok, böyle. Yok, yukarı. Böyle, böyle mi, yukarı mı? Ve bir de ki Yusuf müəllim. Boğazı badalaska kimi paltardı. İndi düz. Tüzeli xanım yoksa daha yaxşı olar. Vasitə var mı? Eləyə bilərmi? Tüzeli xanım yığa bilərmi saçını? Bir şeyler olsa eləyərəm ben burada. Yani, nəsə var mı burada nəsə? Saçı yığmaq üçün bu dəqiqə mümkündür mü bu dəqiqə? Nəsə bir, yani onun için nə lazımdır? Yani, bir şpilka filan. Bir şpilka. Bir şpilka ilə işte yığmaq. Bir zakolka ilə işte yığmaq. Aa, Fərdə xanım zakolkası var. Fərdə xanım da var ama Fərdə xanım istəyir. Fərdə xanım zakolkası. Elzada nəsə var? Məndə də yoxdur. Nəsə var? Bir saniye, bəli, Fərdə xanım icazə bu gün gedin çantanızdan gətirin. Nəsə dəyişək bu dəqiqə. Yusuf müəllim. Mən istəyirəm ki Fəxriyə xanım bu gün hardasa biraz biraz hardasa məmnun qalsın. Amma ki hətta mən 3 dedi, amma hətta Fəxriyə xanım 2 dedi. Yok. Yani bu Elmira xanımın özünün öz seçdiyi bir tərif. Mən ayaqqabısının rəngi, çorabın rəngi uyğun gəlmir, düz deyir. Orxan xanım bilər də. Əvvəlki məncə bundan daha Orxan dilə gəldi artıq. Orxan dilə gəldi. Bəlkə daha bundan yaxşı idi. Əvvəlki ondan daha yaxşı idi. Tərzində biraz daha klassiklik var idi. Yəqin ki Yusuf müəllim nə edir? Elmira qızımız deyir ki, Elzə xanım 22 yaşım var hələ mən üçün o marketinqi qurmaq hələ tez deyilmi? Sən ən gözəl yəni ki ərə getmisən heç onun tez bilməmisən, vaxtından tez getmisən, ailə qurmusan. İndi də ki 22 yaşında deyirsən ki hələ mənim üçün tezdir. 22 yaşında bu dəqiqə ki axı tez getmək yaxşıdır. Yox, gedib də yəni özünə sərf eləyəni deyir ki, gec deyil. Amma peşəsində əslində əgər bu reklam şirkətindəsizsə mən bu Elmira qızımıza tövsiyə edirəm ki, inşallah müxtəlif dillərdə öyrənsin, bilsin, gözəl bilsin ki, gözəl-gözəl bizim Azərbaycanımızı turizm ölkəsində, turizmə doğru böyük inkişaf var və gələcəkdə də bizim o tarixi abidələrimizi, tarixi yerlərimizi xarici qonaqlar, şəhərimizə gələn xarici qonaqlara təqdim etsin və gözəl-gözəl dillər bilsin, bir neçə dil bilsin. Heç dil bilmirsən. Elmira, dil bilirsən. İngilis dili bilirəm. İngilis dili bilir. Öyrən, bir neçə dilləri öyrən. Əgər sənin həvəsin buradırsa, ona yiyələn və bir də başqa peşələrə də... Olar, mən bir balaca əladəyəm. Mən bugün fərqli olaraq, düzdür, mən Elmiranın qeymindən, paltarından, saçından razı qalmadım. Ancaq Elmiraya bir haqq qazandırmaq istəyirəm. Nə üçün? Çünki Elmira xanımın xarici görünüşü var. Ümumiyyətlə, xidmət işində, o cümlədən də menecer xidmət işində, birinci insanın xarici görünüşü, xarici görünüşü vacibdir. Gözəl olmalıdır, baxımlı olmalıdır, təmiz olmalıdır, istər oğlan olsun, istər qız. Elmira xanım da var. Elmira xanımın görünün işi ilə əlaqədar, həm fiziki cəhətdən belə zərif, incə olduğundan, görünür bəzən o cavan olanda, uşağa oxşayanda onu ciddi qəbul etmirlər. Görünür Elmira xanım özü vizualinə, özünü yaşlı edib ki... Fərdə xanım, bu sanki Elza Seyircihanın sualında bir cavabdır. Bəli, özünü biraz yaşlı təhər edəndə onu daha ciddi kimi qəbul edirlər və bu da ondan bu xarici görünüşündən məmnun qalır. Məncə... Yəni, mən uşaq deyilim, işimi bacararam. Bizdə Azərbaycan... Bəli, bizdə Azərbaycanlarda var ki, mən dəxili olmaqla bəzən olur ki, uşaq bir özünü təqdim edəndə, hansısa şirkəti təqdim edəndə biz ona çox ciddi baxmırıq. Ancaq biraz samballı, oturuşmuş, duruşmuş olanda daha onu ciddi qəbul edir. Bu düzgün yanaşmadır. Deyil. Düzgün yanaşma deyil. Yəni ki, mən də onu deyirəm ki, düzgün yanaşma ki, indi həyatda kim necə əgər zamanın nəbzini tutursa, o onun şəxsi işidir. Və əlbəttə ki, əgər yaşından tez görsənən insan tez də qocalır yaşından. Kim ki, yaşından uşaq görsənir, o gec qocalır. Bu dəqiqə Fərdə xanımdır ki, biz haradasa düzgün yanaşma o deyil. Mən dedim düzgün yanaşma deyil. Haradasa əgər birer yaşlı başlısa biz ona daha yaxşı yanaşırıq. Nəinki qarşımızda uşaq görəndə bu nə bacarar ki deyərək haradasa imtina edir. Psixoloji nöqtə nəzərdə bu çox sənətlərə aiddir. İstəyir şirkətin təqdimatı olsun. Siz özünüz bax indi hal-hazırda Yusuf olaraq getsəz 22, 23, 25, hətta 28 yaşında, amma 20 yaşındakı görünən cavan gənc bir həkimə özünüzü etibar eləmərsiniz. Ha, düz deyirsiniz. Görürsünüzmü? Həyat təcrübəsi falan yoxdur. Bəli, ya. Bəli, onu düşünərsiniz. Amma doğrudan da çox gənc, amma ağlı düşüncəsi çox olan gənc həkimlərimiz də var, gənc modelyerlərimiz də var, gənc diktorlarımız da var, bütün ixtisas sahiblərinin gənclərimiz var. Və gənclərin özünü qəbul elətdirməsi,
dövrü qədimdən çətin olub, indi də çətindir. Gənc müğənnidir. O çox gözəl oxuyur və başqa gənclərdən fərqli olaraq sözləri çox düzgün və diksiyası çox aydın və mənim üçün vacib olan şərtlərdən biri də odur səsdən başqa. Orxan çox gözəl, mən Azərbaycan mahnılarını demək olar 60-70%-in sözlərini əzbər bilirəm və o sözlər mənim üçün önəmlidir. Qulağım onu düz eşitməyəndə qulaq asa bilmirəm. Amma o gəncin özünü bir çox yerlərdə qəbul elətdirməsi çox çətin olur. Çox çətin olur. Ona görə də bəzi gənclər belə yaşlarından böyük görünmək filan istəyirlər. Bir söz demək istəyirəm. Buyur. Mən ansamblında məsəl üçün Saday var da. Məsələn, neçə yaş verərsiniz məsəl üçün? Kimə? Qalq-qalq Saday bir dənə zəhmət olmasa. 27-28. 18 yaşı var. 18 yaşı var. Sən gör, mənim yaşıma çatanda nə gündə olacaqsan sən? Yəni məsəl üçün yaşından böyük görsəmə, yəni bu loja olaraq yəni özündən asılıdır. Yaxşı al deyil. Əlbəttə yəni məsəl. Neçə 18 yaşın var sənin? Bizim Nəsibə Zeynalova unudulmaz aktrisamız. Görürsüz hər zaman o yaşlı rolları oynayıb da. Onda insan var doğrudan. Onun üzündə o cizgilə daxilindən gəlib. O irsiyyətlə gələn yaşlılıq, cavanlıq ayrıdır. Həmişə yaşlı insanlar var ki, Eza xanım 60 yaşında da 30 yaşında kimi görsənir. Elə insanlar var ki, indi həyat tərzi ilə insanı yaşlı görsədən faktorlardan biridir gözləri və baxışlarıdır. Və gözlər, baxışlar bu qızda ağırdır. Nə gözəl dəyişdi. Şox və flash. Mən iri planda bizim Elmiranı istəyirəm. İri planda, biraz iri planda mümkündürmü? Ruslan, səndən rica edirəm. İri planda istəyirəm bizim bugünkü, deyərdim. Elmiran üzü gülsə də gözləri, baxışları çox yaşlıdır, ağırdır. O, bilmirəm, həyat tərzi ilə bağlıdır. İtalyan tərzi aldı, çox gözəl. Yəni, deməli, belə çıxdı ki, bu qız əgər saçlarını belə yəni, yuxarı yığanda çox gözəl, hansısa bir İtalyan aktrisasını mənə bənzədir. Bu dəqiqə, yəni ağlıma Stefania Sandrelli falan o zamanların, yəni İtalyan neorealizminin filmlərinin bir qəhrəmanına bənzədir. Çox gözəl reklamları da çəkilə bilər. Bundan da yaxşı ola bilər. Sadəcə əlimdə lak yoxdur. Bir siz Yusuf Məhəm, gözəl reklamları da çəkilə bilər Elmira. Yəni ki, bunun ehtiyacı var ki, Fəxri xan, bu... Güzel, ellerine sağlık stilist, senin. Güzel giyimli zaten bunu değiştirsinler. Çok yani, güzel. Xəz dəriləri var, yani beyazı başka var, bir marketinglar var ki, brendler. Onları da reklam ederek, bu reklam roliklerine da çekilə bilər. Yani demek istedim ki, her sahada, ben həkim tanıyıram ki, ben bugün elə bir neçə günlerde, özür istəyirəm, keçen hafta sizdə qonaq olmuşum, Raman doktor, hayatımda ilk defa dişimi çektirdim de. Ha. Hamısı da buna da mənə həsət aparırlar, deyir, birinci defa diş çektirirsiniz, biz 20 yaşımız var, bizim 8-7 dişimiz. Qızıl dişlerin ne oldu Elzan? Qızıl dişi ona gedirik de, başlamışım. Başlayır. 32 dənə qızıl diş. Yusuf müəllim. Şəki bölgəsi sənə həsəd aparacaq. Bu həftə ərzində mən çox sağ olun. Mən bu həftə ərzində ümumiyyətlə biraz gözəlliyimlə məşğul olmuşam. Fəridə xanıma təşəkkürümü bildirirəm ki, Beauty Week. Biz bacımdan, Rasimə bacımdan getdi. Bizi çox gözəl necə xidmət elədi. Nə bilim, düzdür, mən istəmirdim. Yəni qədər getməmişəm. Qızıl maska Fəridə xanım sizin işlər bizdi. Qızıl maska başqa salondaydı. Ha. O gəldi indi arxivdə. Amma Fəridə xanım başqa gözəl, o da elə brilliant maska etdi bizə. Ona görə də əvvəl ehtiyat edirdim, amma sonradan elə bəyəndim yox, ki, yenə də edəcəyəm. Aba, Elza, sən bu ilə sən reklam etmişsən, sən reklama çəkilmişsən, elə deyil? Mən reklam etmişəm, reklama çəkilmişəm, düzdür, o da, özü də o da təmənnasız olmayıb. İşləri yəni körramsan onda. Fəridə xanım, İşləri mənada, Fəridə xanımdan getmir, ay söhbət. Hə. Fəridə xanımdan getmir. Mən indiki gündə reklamlara çəkiləndə bəli. O təmənnasız olmur, niyə görə? Çünki artıq mən özüm bir. Təbii ki, bəli. Özüm bir brendəm. Mən yəni onu demək istəyirəm ki, Elmira xanım kimi gənclərimizə. Yəni, ərə getməyi bilirsinizsə, yaxşıdır, gedin ərə. Amma ki, peşə də öyrənin, sənət öyrənin, savad alın. Yəni, ömür tez qısadır, ömür qısalır. Özü də yaşda, əvvəl 80-90 idi, indi bu dəqiqə 6, orta, sən artıq orta yaşındasan. Harun, mən sənə... o da mən neçə yaşındayım, sən elə də artıq... Yox, biz həmişə yaşlılıq, biz həmişə yaşlılardanıq. Hə, yəni demək istəyirəm ki, biz artıq o təbii yeməklərdir, mövsüm yeməkləridir. Biz onları qidalan almışıq. Amma indiki uşaqlar hamısı baxırsan ki, o təbii yeməklər o qədər də yoxdur. Mən yəni demək istəyirəm ki, siz bura gəlmisiniz, biz sizi tərifləyək ki, əladır, gedin xeyr. Deyir, ağladan yanında otur, güldürən yanında oturma. Gəldin bura, hər gözəl məsləhətləri aldın. Biraz da ayrılırsa həyatdakı, həyat çox qısadır. Sənin evladın var, evladı var, sən bu gün sabah onu oxutmalısan, ona təhsil verməlisən, ona sənət verməlisən. Sən özün sənətlərə yələngidən. 3 yaşdır, gec deyil.
artık 3 yaşda uşaqlar, büyük uşaqlardan, analardan tələb edirlər ki, məni oxutdur, məni bağçaya ver. Düz deyirəm, Fəxriyə xanım. Dəb kraliçəmiz Fəxriyə Xələfova. Görək bu dəfə nə fikir? Mən artıq Yox, yox, mən deyəcəm fikrimi. Mən bir süjeti izlədik. Təbii ki, istər-istəməz süjetdə hər kəs öz necə istədiyim dəbə yanaşmasını göstərir də. Yəni geyim seçimi prosesi gedəndə yəqin ki biz hamımız bu prosesin iştirakçıları, hamımız gedirik geyim seçməyə və baxır ki kim bu prosesdə özünü necə hiss eləyir. Qəhrəmanımız orada çox təlaş içində idi və dedi ki, heç bir şey seçə bilmirəm, heç bir şey seçə bilmirəm. Yox, kameranın qarşısında idi, ilk dəfə idi, ola bilər nəsə, biraz həyəcan keçirdi. Bax elə, təəssüflər olsun ki, elə necə ki, dedi ki, heç bir şey seçə bilmirəm. Bax elə, seçimdə düzgün olmadı. Seçim düzgün olmadı. Məsəl üçün, bu geyim... Amma kokteyl paltarıdır. Yox, geyim, yəni mən müsahibəmdə demişəm, hal-hazırda təqdim olunan, satışda təqdim olunan geyimlər, hər marka, hər brand çalışır ki, geyimi səliqəli tiksin. Ona görə ki, bu günün tələbatıdır. Maliyyəti, yəni ki, çox yuxarı olmasa da, geyimdə dekor olur. Görürsünüz, dekor var, parça var. Yəni, tikilmiş baltardır. Bugün satışda axı dəbi keçmiş və ya çox, necə isə deyim, maraqsız geyimlər yoxdur. Ona görə ki, bu günün zərurətidir. Hətta orta səviyyəli markalar da, yəni ki, digər geyim tendensiyalarını kopyalayıb tikirlər, yəni oxşadırlar. Yəni, hər hansısa bir geyim, bunu başa salmaq istəyirəm, hər hansısa biz geyimi mağazadan alıb geysək, yenə də normal görsənəcək ki, o artıq geyimin məharətidir, bizim yox. Yəni, bu geyimdir, biz geyindik, geyinmiş isə normal görsənirik. Sadəcə bu geyim yaşımıza, rəng çalarları bizə uyğundursa, yaşımıza uyğundursa, stilimizə uyğundursa, bu ikinci, üçüncü məsələyə çevrilir. Uyğun deyilsə, bütün zahiri görünüş fərqli təsəvvür yaradır. Məsəl üçün, təsəvvür yaradır axı, kommunikasiya, yəni ki, məlumat çatdırırsınız. Siz bizə məlumat çatdırdınız. Bu məlumatı biz əldə etdik ki, aha, bu xanım çox, necə sizə deyim, dediyim kimi, konservativdir. Konservativ, haradasa eksperimentlərə çox yol verməyən, yeni ideyaları, tendensiyaları o qədər də bəlkə öz daxili xüsusiyyətlərinə görə o qədər, bəlkə də ürəyindən keçir, əminəm ki, keçir. Nəysə fərqli görsəmə ürəyindən keçir, amma bəli, icazə vermir. Özünə icazə vermir. Haradasa maniyələr var, çərçivələr var. Bəlkə bu məsuliyyətdir, çox böyük məsuliyyətdir. Məsuliyyət hissindən də irəli gələ bilər, sadəli hissindən də irəli gələ bilər, konservativ olmaq hissindən də irəli gələ bilər. Çərçivəli ailədən də irəli gələr, çərçivəli işdən də irəli gələr. Hazırda təmaşaçılar bağlanan reklamlara verilişimiz davam edəcək. Görək ekspertlərimizin digər üzvləri, yəni bizim Elmira haqqında daha nələr, nə fikirlər irəli sürəcəklər.
Teşekkür ederim. Çok sağ olun Yusuf Əlim, teşekkür ederim. Mən istərdim Koltubak Ensemble'nin üzvlərini təqdim edərdim. Çok kısa dəyəm. Bəşir, Qarmonda, Fəqan, səsli alətlərdə, Şakir Skripkada, Özal Tarda, bayaqlar Sədaydı tanış olduz deyə, Sədaydı. Fərad da bizim ensemble'ımızın üzvüdür. Siyavuş da ki, Nağaradadır, Anar da ki, qardaşımız Bek Vakalda. Tüx, təşəkkürümü bildirim. Çok sağ olun. Bəli, əziz tamaşaçılar. Verişimiz devam etməkdə və bizim kızımızın növbəti tərzi mi bu dəqiqə gəlir? Hazırdır mı növbəti tərzi? Növbəti paltarını gələcək. Və mən, Fəxriyə xanım, bayaq məllə sizdən o cavabı gözləmək istəyirdim və o cavabı almaq istəyirəm. Yəni, Tünzalə xanım, onun saçlarını əl gəzdirəndən sonra, saçlar yığılandan sonra nisbətən yoxsa yəni alındı nəsə? Yox, təbii ki, saç düzümü sonradan dəyişən saç düzümü çox xoş görsəndi. Bu əslində bilirsiniz bu dəyişikliklər gün ərzində ya həftədə məsəl üçün 4 ya 5 iş günü varsa ən azından olan bir ikisini toplanmış saçla, ikisini açıq saçla. Hətta bilirsiniz gənc əhval-ruhiyyəli saç modelləri də var axı. Onları biraz yığmaq olar, biraz hörmək olar, hörüklərlə qarışdırmaq olar, biraz hər hansı bir aksesuardan taxmaq olar. Hamısı mümkündür bu yaş kateqoriyasında bunlar mümkündür. Və təbii ki, əsas odur ki, əsas odur ki, bilirsiniz, təqdimatda nəsə bir müsbət bir mesaj olmalıdır. Müsbət mesaj. Hər hansı bir ideya ilə, detallan o müsbət mesajı ötürmək bacarığına malik olsa hər hansı bir fərd. Bu çox gözəl olar. Ona görə ki, müsbət mesaj ötürərkən həm ünsiyyət, həm kommunikasiya, həm biz xoşa gəlmək, həm maraqlı, yəni yadda qalmaq haradasa, bax bu amillər öz yerini tapır. Əsas nədir? Əsas, baxın, əsas situasiyada əsas problem nədir?
bir iştirakçı var, obraz var, heç bir kommunikasiya yoxdur. Bizlə, ekspertlərlə kommunikasiya alınmır. Heç bir vasitə ilə alınmır bu kommunikasiya. Siz də istəyirdiniz bunu? Mən, təbii ki, mən bilirsiniz... Mən hərdən istəyirəm deyim, sonra deyim, yox, bəlkə mən də alın, bəlkə mənim ruhumun tərzi buyum başqa, amma... İlk danışdığımızsa Yusuf bəy cəsarətli qız, özünə güvənli qız qarşımda tamam bambaşqa bir qız üzr gördüm. Üzr istəyirəm ifadəm yerə. O türklə elektrik gəlmir. Eləm elektrik. Bu geyim yanlış geyim seçimləri. Yanlış geyim seçimləri, yanlış uygulanan stillər, inanın ki, kommunikasiyada çətinliklər yaradır. Bu, şuraltı prosesdir, çətin bir prosesdir. Bunu bəlkə daxildən hər kəs bu qədər vacib olduğunu hiss eləmir. Amma mən seçə bilmədim. Ay, türklər demişkən yenə də kafam qarışdı. Ay, başa düşmədim. Ay, düz eləmədim. Amma bu, düz eləmədim, seçə bilmədim. Yanlış elədim. Bu, nəticədə... problemlərə gətirib çıxardır. Fəxriyə xanım, elektrik məsələsi, eləmi? Elektrik məsələsidir, bilmirəm, indi siz ona nə deyirsiniz, amma biz psixologiyada ona kommunikasiyanın olmaması deyirik. Aha, yəni, insandan adama hansısa bir cəlb edici bir şey yaramır. Ümumiyyətlə, insanlar haqqında bizim ilk təəssüratımız ilk 10 saniyədə əmələ gəlir. İlk 10 saniyədə biz insana dəyər veririk. Mən bir insana psixiatr olacağım artıq. Ya doğrudan deyil, ilk dəfədən mənə o... Bəli, bu artıq amma 60% təsdiq olunur. 40% o fikrimizi dəyişdirə bilir o insan. İrəliyən dəqiqələrdə ünsiyyət vaxtı, bak, kommunikasiya vaxtı Fəxriyə xanım. Ancaq ünsiyyət və özünün təqdimatı Fəxriyə xanımın dili ilə desək, paltarı ilə, saçı ilə, makyajı ilə də. Amma onu tamamlayan və onun üstündən xətt çəkən və onun bugünkü bəyənmədiyimiz geyimini tamam gözümüzdə dəyişdirən onun bizimlə ünsiyyəti ola bilərdi. Onu özünü, yəni danış səni tanıyım. Yəni ki, geyimlə qarşılayırlar, ağlına yola salır. Danış səni tanıyım. Soyuq bir obraz, buz bir obraz gördüyüm. Buzdan soyuq başqa. Demezdim, çox bilmiş deyərdim. Yox, yox, Əzə xanım, çox yox. İnsanlar o özünü elə hesab eləyir. Özlərini elə göstərirlər, Əzə çox bildiklərindən. Kiçik bir dairədə, kiçik bir sferada lider olan, öncül olan, qabaqcıl olan bir insan böyük bir dairəyə düşəndə zərrənin birinə çevrilir. Əzə xanım, lider deyəndə biz deyirik ki, lider. Lider elə bilirlər ki, lider ancaq göstəriş verir. Əsr lider, bilirsiniz nədir? Əsr lider xidmət edir. Xidmət edir, odur. Yəni ki, mən ondan demirəm, yəni demirəm o qız elədir. Adətən insanların xüsusiyyətlərini açırıqsa psixoloq kimi, belə olur. İnsanlar olur ki, o qədər çox bilirlər ki, deyir, suyun lalaxanı, adamın yerə baxanı. Deyəsən belədir. De, danış səni tanıyım. İnsan danışar ki, mən də ona i̇nsan dedim. İnsan dilinin altında gizlənir. Fəxriyə xanım, mən də ona dedim ki, əgər siz reklam işindəsizsə, indi qız burada deyil, biz onun ardıca danışmağımız düzgün deyil. Reklam işində olan insan diri danışmalıdır. Mən onu tanıyım. Yoxsa bu İndi gələk üzünə görə deyək bir sözləri. Ki, reklam işində, siz də dediniz ki, reklam işində danışmazlar, gözqaş oynadarlar. Bəs ora gözqaş oynatmağa getməyib ki, insan danışmalıdır, insan bir neçə dilləri bilməlidir. Amma i̇nsan mən bir... o cür çox bilmiş deməzdim, biraz hələ həyatda özünü tapmamış, hələ biraz belə rəndələmiş. Həyatda özü çoxdan tapıb o Fəxriyə xanım. Artıq o anadır, onun uşağı var. O artıq həyatda özünü tapıb. Həyata rəndələnməyib, nə qədər acı çəkdi. O həyatda özünü tapıb, hətta başqasını da tapıb. Nə mənadır? O artıq anadır. O çoxdan özünü tapıb. Gəl dəvət edin. Gəl bura, Elmira, gəl bura. Gəl bura. Və mikrofonu zəhmət olmasa Fəxriyə xanım. Elmira, əvvəlcə oturma, lütfən burada dayan. Yəqin ki, Elmira bizim sözlərimizi eşitmədi. Biz indi burada müzakirə edirik. Hər şeyi eşitdi. Yo, eşitmədi. Elmira, tamaşaçılar danışarlar sonra. Yəqin ki, Elmira, buyur. Yəni, ekspertlər sənin haqqında bu fikri söylədilər. Sən də artıq adıqsa, dedi ki, çox bilmişsən sən, Erzizli. Hər kəsin fikrinə hörmətlə yanaşıram. Çox sağ olun. Hər halda cəsarət edib bura qədər gəlmişəm ki, sizin kimi peşəkar insanların fikrini öyrənim. Amma belə deyim, bu geyimdə əgər özümü rahat hiss eləyə bilirəmsə, bu mənim tərzim deməkdir. Yəni, hər kəsin fikrinlə uyğunlaşa bilmərəm. Belə deyim də. Qaldı ki, bu yaşlılıq məsələsinə bu məndə uşaqlıqdan belədir. Daima özümü çox bilmiş anlamında deyil, sadəcə bəlkə də ruhum belədir.
Elə bilirəm ki, yaşından bir neçə yaş böyük. İstər istəməz mənə elə gəlir ki, siz öz yaşlarınızdan böyüklə də dostluq eləməyə bacarırsınız. Daha çox istəyirsiniz. Xeyr, elə insanlar var ki, özündən böyüklərlə oturub durmağı, dostluq eləməyi daha çox rahat olur. Çünki özündən o insanların əslində istər istəməz o sklonus var, özündə də öylədir. Mən misal üçün mən heç vaxt belə çox böyük və yaxud nə bilim deyim ki bəzi fikirləri olan o sözbaz adamlarla ya nəsə belə adamlarla oturmaqdan çox-çox kənaram. Çünki doğrudan xoşlamıram. Çox hamısı da ki məndən yaşdan balaca olan insanlardır. İstər istəməz onlarla xasiyyətim daha çox tutur ki özümdən böyüklərlə. Üzürsün, bir söz de deyim. Buyur. Bayağıdan mən danışmıram. Yani sizin fikrinizə hörmət olun. Yani istəmirəm ki söhbətinizi kəsim. Ona görə danışmıram. Danış. Buyur otur, buyur Elmira, buyur əlləş zəhmət olmasın. Mən bilirsiniz nə deyirəm ki, Zalə xanım. Elzə qoy, zəhmət olmasın. Mən istəyirəm ki, Elmira danışsa, mən onu dinləyim. Dirib bayaqdan danışmıram. Mən istəyirdim ki, siz danışasınız, danışın sizi dinləyək. Bu anlamda yox, yəni çox gözəl danışdı. Sözünüzü kəsib nəsə demək istəmirəm də, yəni bu anlamda dedim. Mən bir söz demək buyurun, istəyirəm. Buyurun, Fərdə xanım, buyurun. Belə bir ifadə var, deyir, insanlar da balıqlar kimidir, qulaqlarından xarab olurlar. Yəni, insan daim tərif eşidəndə və daim tənqid eşidəndə çox pis olurlar. Görünür, Elmira xanımı da çox həmişə tərifləyiblər ki, daha yaxşıdır. Bugün daha çox tənqidlər eşitdi. Hər ikisi bir yerdə olanda bir həyat olur. Həyatla deyirlər ki, piyaninanın, Elza xanımın sevindi aləti olan piyaninanın qara və ağ dilimləridir ki, yəni qara günlər və ağ günlər, onlar hamısı birləşəndə bir gözəl melodiya çıxır. Mən hesab eləyirəm ki, bugünkü tənqidlərlə onun indiyəcən eşitdiyi təriflər bir yerə yığışar və onun gələcək həyatında çox bir uğurlu bir trampolin olar. Yusuf bəy, mənim buyur. Qızımıza bir tövsiyəm var. Mən indi söhbət eləyəndə anladım ki, o Gəncə şəhərindən Bakıya təzə köçüb. Bayaq dediyim o kiçik mühitdə özünü daha rahat tapan insan böyük mühitdə özünü tapmaq üçün çox işləməlidir, çox çalışmalıdır. Və nətər insanın, belə deyək də, insanlar bunu bilirlər və bir daha qızımıza tövsiyə eləyirəm. Şəhərin üzü nə qədər parıltılıdırsa, şəhərin görünüşü nə qədər gözəldirsə, o şəhərin içində həyat o qədər çətindir. Orada özünü göstərmək, özünü tapmaq çox-çox çətindir. Yəni, bu şəhərləri mən Akulaya bənzədirəm. Kiçik balıqları udan, bəli, kiçik balıqları udan, onu daim məhv eləməyə çalışan və biləsən ki, öz sferanda da, ətrafında da sənin qabiliyyətin, istedadın varsa, gözəlliyim var. Bu insanların paxıllıq elədiyi bir nömrəli bir xüsusiyyətdir. İkinci, qadınlar arasında daha çox. Qadınlar arasında daha çox. Və əgər talantı da bunun üstünə gəlsə, biləsən ki, bu parıltılı gözəl şəhərdə ad çıxartmaq, baş çıxartmaq, özünü tapmaq, öz sözünü deyib ayaq üstə durmaq üçün sən elə bir akulayla döyüşən bir insan kimi özünü təsəvvür elə. Çox sadə löv, çox sadə, insanlara çox inanan, insanlara çox etibar eləyən birisi olsan, onlar səni elə bu xüsusiyyətinə görə də batıracaqlar. Biraz daha cəsarətli ol, biraz daha ürəkli ol. Cəsarətli. Bəli, bundan da cəsarətli olsun. Bundan da və cəsarətinin içində tək öz cəsarətin. Yox, çox bilmiş yox. Tək öz cəsarətindən başqa, yəni uğur qazanmış, uğur qazanmış, həyatda sözünü demiş, müəyyən bir statusu olmuş insanların sənə qarşı iradına da qulaq as. Bilirsiniz, Yusuf Məlim, o deməkdir, qızım. Mən Fəxriyə xanımın sözlərini, ümumiyyətlə, burada hamımız hər zaman nə danışanda, hər kəsin fikrinə razı oluram və çox böyük hörmətlə yanaşıram. Sadəcə, hər kəsin də özünə görə ammaları var, onu da deyəndə başqa mənada da başa düşmək lazım deyil. Yəni, belə bir söz var. Adətən insanlar var ki, yanında işçiləri olur da. O işçiləri gəlib işləyəndə, o işçiləri hər zaman tutalım, bugün ona bugün o çay gətirirsə, ancaq ömrü boyu elə istəyir ki, ona çay gətirsin. Amma mənim anamı mənə götürmək istəyirəm. Mənim neçə adam olur ki, mənim anamın gəlib, yəni də mənim işimə görə anam onu çağırıb, o insan gəlib əvvəl xidmətçi kimi, sonra o insan bir ildən sonra bizim o tövsiyələrimizdən gedib ali məktəbə daxil olub.
peşe sahibi olup hatta bizden de bizden rəqabət aparım. Yani demek istedim ki biz sizi istemirik indirek. Ben seni daha zirvede görmek istedim. Gözelliğim var, bu senin için hayatta çok çetinlikler törədəcək. Çünkü gözelliğe karşı kadınlar çok kıskanç olurlar. Ona göre de gözelliği de bugün var, sabah yoktu. Gözelliğe güvenme. Geder ay kız. Bəli. Ona göre deyirəm, senin başka gözelliklerin olmalıdır elinde. Şükür Allah'a, sağlam can sağlığı Allah sana verir. Evladın var, anasan, gözelsen, o işleyirsen, o çok yaxşıdır. Ve başka sənət, peşe, diller, müxtəlif diller, savad. Yani ancak öğren, öğren, öğren giden. Ne kadar öğrensen de az olacak. Çünkü hiç olmasa bir 11 sənəti bilmelisin ki, biri elinde kalsın. Ben demirəm, bir elinde iki karpuz tut. Yox. Bir əsas peşen olsun. Yani benim sözlerimden birden ürəyinə, xətirinə dəyərəm. Heç də elə. Mən öz evladlarımla da, öz bacılarımla da, öz yaxınlarımla da belə tonda danışıram. Özümlə də xoşlayıram ki, kimsə mənimlə belə tonda danışsın. Məni ayıltsın, zamanında ayıltsın. Sonra gecə olur. Anladım. Yaş ötəndən sonra. Bəli. Fəxri xanım, nə söyləyəcəksiniz? Biz təbii ki, bu üçüncü dəsti şərh etməliyik. Bəli. Daha çox psixoloji amillər ətrafında İndi söhbətimiz getdi və burada haradasa lider olmaq iş yerində ya dəbdə ya məsəl üçün rəfiqlərin arasında yəni lider amili müzakirə olundu və təbii ki lider xüsusiyyətinin onu da tamaşaçılara çatdırmaq istəyirəm. Əsas iki amili var. İmprovizə qabiliyyəti, bir də insanları ruhlandırmaq bacarığı. Bu insanda bu iki xüsusiyyət Sanki bir sərkərdə kimi də ordusunu bax belə canlandı. Yox, improvizə. Yəni bugün mən belə bir obrazdayım. Sabah başqa obrazda olacağım. İmprovizə, yəni birdən-birə nəsə bir dəyişikliyə, bir də dəyişikliyə çox meyilli olmaq, bir də insanları ruhlandırmaq. Ona görə bugün biz çox istəyərdik ki, həm biz, həm tamaşaçılar bu ünsiyyətdən zövq alsınlar, obrazlardan ruhlansınlar. Yeni ideyalar, nümunələr görsünlər və bu əslində istənilən bir, bizim üçün istənilən nəticədir, ekspertlər üçün. Biz çox istəyirik ki, maraqlı olsun diyalogumuz, müzakirəmiz. Biz çox istəyirik tərifləyək. İnanın, tamaşaçılarımız bizə inansınlar. Biz tərifləmək istəyirik. Biz hamımız burada yığışmamışıq ki, ancaq tənqid eləyə və bax belə, biz çox istəyirik tərifləyək. Bu geyimi tərifləyirəm. Üçüncü geyimi tərifləyirəm. Print var üstündə ona görə. Naxış var, çiçək var, bir emosiya var. Aha. Bir aksesuar var. Yəni çiçəklərə baxanda insan istər istəməz əhvalı dəyişir. İki tərəfli kommunikasiya. Mən biraz da fəslin abu havasına olaraq yəni uyğun olaraq geyinmişəm. İndi gül vaxtıdır. Hələ gülə daha çox var. Yox, yəni biraz tünt rənglərə üstün İndi yaz vaxtı deyil, axı indi qış vaxtıdır. Təsirə uyğun geyinməmişəm. Bəzən qışda soyuq rənglər geyir insanlar. Yəni. Yusuf müəllim, mən ötən həftə də yadınızdadırsa, burada mən Tünzalə xanımla bir balaca biz diskussiyamızda. Bax, indi artıq Tünzalə xanım... Mən o diskussiyadan xəbər aldım. Xəbər aldınız, Fəxriyə xanım? Aldım. Artıq Tünzalə xanımın evladı, yəni mən demək istəyirəm ki, bütün gənclərimiz ali məktəbə hazırlaşır. Onun sənəti var, heç peşə salonda. Amma o... Yəni ki, Tünzalə xanım, keçən dəfə mən ona bir bacı kimi dedim ki, sən uşağı deməyin ki, oxuya bilmədi. O gəncdir, onun gələcəyə qarşıdadır. O oxuyacaq. Artıq o ali məktəbə hazırlaşıb, bu il o ali məktəbə qəbul olacaq. İnşallah. Və yaxud oğlu oxuyur, oğluna deyir ki, oxuma. Gedir, deyir, oğlum deyir, mahnı yazdırır. Niyə sən icazə vermirsən? Sənin oğlunun peşəsi var, ali savadı var. Sənət boş bekar olmur ki, yəni kimə təhsil çox çətindir. Yəni bu sənətdə olmaq, uşaqlarımız çox inanın ki, mən ondan yəni əl çəkmir də. Özü gedir, mahnı yazdırır. Özü mahnı bəstələyir, amma mən istəmirəm. Mən bilirəm ki, çətinlik olacaq, amma daha eləyir. Sənəti çıxmaq olmaz. İstərsən o istedad özünü mütləq göstərəcək. Hayır, çıxa da bilmirəm onu. Böyük iş adamları var ki, görürsünüz ki, onların çox... Bəli, elə bir insan var ki, onun elə məsuliyyəti işi var ki, amma yaradıcılıq o qədər ona narahat edir ki, o şeir yazır, mahnı bəstələyir, rəsmə sərini çəkir. Böyük bəstəkarlarımız. Adamın, məsəl üçün, dediyimiz şəxsin çəkdiyimiz. Məsəl üçün, görürsən ki, yəni başqa bir işi var. Aha. Amma yenə də ona baxmayaraq, yenə musiqi ilə məşğuldur.
Bu yaxınlarda onun mahnısını ifa etdim. Çox gözəl alındı. Mahnında da adı gündür. Sən günüdür. De bir ara sənətdən ayrılmışsın da. Bəli, bəli. Bəli, bir şey alınmaz, əzdən qayıtın sənətə. Yox, biznesi öz yerində durur. Sadəcə əskər getdim, gəldim, biraz uzun müddətdə xaricdə oldum. Onun sənətə üçün... olan sevgidən irəli gəlir, anlayıram. Sadəcə üçün Yusif müəllim, bax bu Elmira xanım, heç sən ömründə bir rəsim əsəri Elmira çəkmisən mi? Rəssamdır bəyəm çəkir. Ay, balam rəssamdır, bir çəksin, baxaq görək nə çəkir də. Yəni can atmışam. Bax, heç rəssam olmasın, sən ki fotoqraf. Foto bir... Bəli, bəli. Fotoaparatın olsun sənin. Fotoğrafı selfie eləməyə nə var ki? Fotoaparatın olsun, fotoaparatın. Selfie yox, fotoaparatından ama çəkmişsən. Bax, sənə yaraşan, sənə görürəm. Orada çətin bir şey yoxdur ki, fotoaparat baxsın. Yox, Elmira xanım, sizin alın. Mənim siz dəstəkləyirsiniz, burada başa düşürsünüz, mən nə deyirəm. Çox büyük bir həqiqət var. Məsəl üçün, biz ictimai insanları haradasa oluruq. Əsasən də, məsəl üçün, gənclər olanda, onlar dərhal yanaşırlar ki, gəlin foto çəkdirək sizdən. Buyurun, heç bir vaxt mən nə əngəl, nə yox sözü demirəm. Təbii ki, məşhur bu telefon aparatları ki də adını çəkmirəm. Bəli, bəli. Deyirəm ki, gəncdir. Yəni ki, o artıq, məsəl üçün, bu telefonu işlədirsə, onun xüsusiyyətlərini bilməlidir. Təbii ki. Deyirəm ki, bilirsiniz, bax, burada çox qaranlıqdır, şəkil bəli. Çox yaxşı alınmayacaq. İşıq çox önəmlidir. İşıq olun, gəlin bu işığı bir tutaq, gəlin baxaq. Bəli. Heç bir şeyə baxmırlar, nə şəkil. İşıq, nə qaranlıq, nə bir situasiya, nə bir... Deyirəm, bax, burada gül çiçəklər var, gəlin burada duraq. Bəli, bəli. Bunların, arama tutmayacaq. Bunların hamısını mən təşəbbüskarı olaram. Bəli, ona görə də Fəxriyə Xələfovasız indiki gündə. Ona görə sonra Fəxriyə Xələfova. Gəlin bu şəkili yoxlayaq, görək, alındı, alınmadısa məyus olacaq. Görəcəksiniz ayaqlarınızı kəsiblər ya da başı kəsiblər. Baxırlar ki, ay, heç sevmirəm belə şeyləri. Düz düzü alınmadı. Yəni ki, bu o deməkdir ki, bəli, bu xüsusiyyətlər olmalıdır. Yaradıcı, əzimkeş, işə bax belə... Bəli, laqeyd yanaşmaq deməkdir. Laqeyd yanaşmamaq. Əziz tamaşaçılar, bugünkü verilişimiz biraz maraqlı keçdi, amma yəni maraqdan daha çox burada bir balaca bütün ekspertləri, mən olanı deyəcəyəm, səndən uzaqlaş. Sən öz tərzinlə soyuq, yəni buz bir tərzinlə şəxsən hamımızı özünə uzaqlaşdırdın. Bəlkə də belə yaxşıdır. Bu sənin işinlə əlaqəlidir. Amma de işində reklam işidir, yaxınlaşdırmalısan özünə. Əsas budur ki, əziz tamaşaçılar, bu gün özəl bir veriliş oldu. Bu gün imici gözəlliyi sizə təqdim etməyə çalışdıq. Mənim təşəkkürlərim, təşəkkürlərim, əlbəttə ki, sponsorlarımıza təşəkkürlərim, Edelweiss Gül Salonuna təşəkkürlərim, əlbəttə ki, bugünkü qonaqlarımıza və Vibo ayaqqabı mağazasına, Lady Time mağazasına və əlbəttə TI studiyasına dərin təşəkkür bildirmək istəyirəm. Tünzalə, halal olsun, halal olsun, bir də halal olsun və ən sonda yeni şəftəsə görüşəcəyik sizinlə Orxanın ifası ilə bugünkü verilişi bağlayan edirəm. Sağ olun, salamat qalın.
Mm-hmm.